Yusif Məmmədovla bağlı biz dünən sırağa gün biz Rəsmiyyə xanımın çıxışını istedim, mən təqdim elədim. O gözləriylə, bütün çöhrəsiylə millətdən yardım istəyən, kömək istəyən, təzik altında olduğunu ən az mimikasıyla bildirən o bacımız, buradan da sadaq bir ama Rəsmiyyə xanımı, onunla bağlı başqa məlumatlar öyrənmişəm. Onun oğlu Yusif Məmmədov əzəmətənlər çox maraqlıdır. 2017-ci ildə həbs olunub, tərtər bu prosesi gedəndə. Amma Mayıs Barxudarovun korpusundandır Yusif Məmmədov. Çox maraqlıdır. Buradan da mən elə istəyirəm birbaşa Qasım Məmmədova burada müraciət edəyəm, hörmətli. Qasım müəllim gərək bunu nəzərə ala. Məhsəti xanımın oğlu eyni vaxtda, eyni formirovka ilə, eyni motivlərlə həbs olunub Şəmkirdə, Qazaxda. 4 nəfərdən bir yerdə. O da başqa korpusda olubdur. Üçüncü desən korpusda olubdur. Yusif Məmmədov ikinci korpusda olubdur. Tamam başqa rayonunda, Tərtərdə yox. Yusif Məmmədovun əsrən vətənlər hökmü ləvq edilib. O birinci 26 nəfər var idi. Onların adı biridir. Ona bəraət verilibdir. Yusif Məmmədov bilirsin yəqin nəyə görə tutulub. Bilmirsə deyim. Yusif Məmmədov da əsrən vətənlər başqa Azərbaycan əsker və zabitləri kimi Xanlar Vəliyev və Şəfaət İmranov tərəfindən dövlətə xəyanət cinayətində ittiham olunublar. 274-cü maddəyə həbs olunubdur. Və bunun vətənə xəyanəti nədən ibarət imiş sən demə? Bir nəfər onun hərbi hissəsindən bir əsker ermənini öldürüb, keçib ermənini öldürüb. O ermənini keçib öldürdüyünə görə bu adamlara vətənə xəyanət maddəsi veriblər. Başa düşdünüz? Və onun Nemət adı bir zabit olub. Nemət. Bu Nemət Yusif Məmmədovun əleyhinə ifadə verib, komandiri şahidliyə deyir. Ermənini öldürən öz əskər və nə bilindir, zabiti kimdir onun əleyhinə. Adamlar tuturlar dövlətə xəyanət etdiyinə görə. Və sonradan nə baş verir? O başqa 26 nəfər ki, bəraət alıb hamısı, onlar kimi onlara 274 yıl başqa maddələr verilir. Yəni, əsgər döydü, sındırdı, belə şillə vurdu, neynədi? Belə uydurma hamısına, uydurma iddiamlarından artıq Yusif Məmmədov bəraət alıb. Bəraət haqqında qərar var. Buradan da mən Rəsmiyyə xanıma, Yusifin özünə bildirirəm ki, bu işlərdə ümumiyyətlə bəraət alınan hamısı artıq onların kompensasiya hüququ yaranıbdır. Onlar təcili vaxt uzatmadan məhkəmələrə müraciət eləməlidirlər. Maliyyə Nazirliyinə cavabdeh elan qoyub dövlət istintaq orqanlarının, təhqiqat, istintaq, prokurorluq və məhkəmə orqanlarının əməkdaşlarının onlara vurduğu qeyri-qanuni hərəkətlərin nəticəsində onlara dəymiş zərərə görə mülki məzəllərinin 1100 səhv eləməsi birinci maddəsidir, cinayət məzəlləsinin 55-59-cu maddələrdir, onlara istinad edilərək kompensasiya tələb edilmək hüquqları var. Rəsmiyyə xanım yəqin bizə eşidir, elə onu da deyirəm, çox xahiş edirəm, imkanınız varsa bir vəkil tutun, olmasa gedin. Vəkillər kollegiyasına ya yaşadığınız rolun məhkəməsinə gedin, ərzə verin ki, mənə vəkil lazımdır, hüquqi yardıma ehtiyacım var, vəkil tutmaq üçün pulum yoxdur, vəsaitim satmır, xarş edin, mənə vəkil təyin edin dövlət hesabına. Məhkəmənin vəzifəsi və borcu ki, sizə vəkil təyin edəsinlər, o vəkil dövlət hesabına sizlərə yardım edəcək. İkinci bir məsələ deyim, mən uzun müddətli dostlar, əlimin altında bir material var, onu mənə çoxdan da göndəriblər. Mən onu efirə verim, verməyim, verib, verməyim deyə düşünürəm, amma axıda yoldaşda belə məsələ gördü ki, onu efirə vermək olmaz. Amma şifahi olaraq buradan mən deyim ki, o videoda söhbə nədən gedir? O videoda əsən vətənlər baxanda aydın olur ki, haradasa, nədənsə Azərbaycan əsker və zabitləri əllərində bütün silah sursat hamısı öldürülüb. Deməli, yan-yana meyitlərdir, hərəsi müxtəlif vəziyyətlərdə. Bütün silah sursat üstlərindədir. Heç dənələr götürülməyib. Heç birində əlavə xəsarət yoxdur. Hamısı ağzından atılıb. Sanki insanlara yuxuya verib,
güçsüzləşdirib, iradələrini sındırıb, yaxın məsafədən hamısını ağzından vurub öldürüblər. Mən o kadrları sizə təqdim edə bilmirəm, göstərə bilmirəm. Amma xahiş edirəm, Azərbaycan ordusunda xidmət edən ləyaqətli zabitlərimizdən, əsgərlərimizdən bu hadisə barədə kimin məlumatı var? Bu hadisə necə olub? Bu barədə eşitmisinizmi? Orada təbii ki, məclisdən söhbətlər gedir, səslər var. Bizimkilər gələdə çatırlar ora, başlayırlar heyrət heyrət ki, bunlar hamısı öldürülüb. Və orada bir biədəb söhüş ifadə işlədir kimin soyunvanına. Ki, flankəslər öldürübdü. Oradan aydın olur ki, bu ifadə ermənilərin ünvanına səslənmir. Sanki özümüzünkilərdən söhbət gedir. O hadisə ilə bağlı xahiş edirəm, kimin xəbəri var, mütləq bizə məlumat verin, lütfən. İkinci bir xəbər deyəcəm mən sizə. Efirdə gördüyünüz bu adamı, yəqin ki, çoxunuz tanımırsınız. O dünyasını dəyişibdir. Dünyasını dəyişib, dünən mənə bu barədə məlumat verdilər. Hərbi hava qüvvələrinin sabiq komandan rəisinin müavini Mayıs Oruzəliyev. Dünən yəqin ki, baxmışsınız, məlumat yayıldı ki, bəs Mayıs Oruzəliyev Türkiyədə dünyasını dəyişdi. Əzəmətində dəyərli dostlar, bu məlumatı alan kimi mən maraqlandım bəzi yoldaşlarla, hərbi hava qüvvələrində Mayıs Oruzəliyev komandan Ramiz Tahirovun sağal olub, təhsilat işlərinə baxıb və hərbi hava qüvvələrində nə qədər dəmir uğurluğu, ümumiyyətlə maliyyə işlərinə baxıb orada təhsilata maliyyə, hamısı bu adamın əli ilə həyata keçirilib. Belə bir şübhə var ki, adam aradan götürülüb. Yəni, mənbə mənə hərbi hava qüvvələrindən bu barədə məlumat verən yoldaş dedi ki, Urum müəllim, bunu mütləq xəbər kimi çatdırın, hüquq-mühafizə orqanları özləri bilərlər, necə rəqs edəcəklər. Bu adamın ölümü mütləq araşdırılmalıdır ki, həqiqətən bir xəstə idi, nə vaxt xəstələnmişdi, niyə xəstələnmişdi, bunu Türkiyə kim göndərmişdi, buna kim müalicə eləyibdi, hansı şərait ölüb və s. mütləq bu araşdırılmalıdır. Dostlar, ümumiyyətlə, Azərbaycanda belə məmmalı ölümlər çoxdur. Onların hamısının açılmağa ehtiyacı var. Çox təəssüf ki, hüquq-mühafizə orqanları Azərbaycan xalqının iradəsini ifadə eləmir deyə bu işlərin əksəriyyəti örtülü qalıb. İcazə verin mənə əsəm vətənlər, Emin Bəylinin yenə də bir gözəl müraciəti var. Onu isə təqdim edeyim, ondan sonra dünən bizim efirdə deyə, dünən deyətində səsləndi. Məhsədi xanımın oğluna qarşı cəza çəkmə müəssisəsində Babək İskəndərov adlı yaramazın biri işkəncə verib, onun vurub qulağının deməli, pərdəsini cırıb və s. Həmin o Babək İskəndərovun da haqqında müəyyən məlumatlar mənə göndərdi, materiallar. Onlar isə təqdim edəcəyəm. Sonra kisədiyi əsas mövzumuza. Allahın salamı, rəhməti və bərəkəti hər birimizin üzərində olsun.